Hər vaxtınız xeyir, dəyərli izləyicilərimiz. Bu gün sizə həm nağd, həm də kreditlə satılan 3 otaqlı həyət evi çəkib təqdim edirəm. Çəkişə başladı evimizin qonaq otağına. Evimizin qonaq otağıdır. Maşıngərin həyəti var, indi sizə göstərəcəm. Qonaq otağı pəncərəsi öz həyətinə baxır. Bax, buradan da yeri var. Evimiz təmirli, kombi sistemi çəkilib. Nağdı qiyməti 60 min manatdır. Kreditlə isə 68 min manat. 35 min manat ilkin ödəniş, qalan məbləğ isə ayda 700 olmaqla bu evin sahibi ola bilərsiniz. Evimizin birinci yataq otağıdır. Qonşuyla məsafəsi var. Hardasa 1 metr məsafə var. Hamamla ayaq yolsu. Bu da ki üçüncü otaq. Burada mətbəx. Biri bir mətbəx. Mətbəxin pəncərəsi üst həyətinə baxır. Çıxaq sizə çöldən də göstərim. Bu da ki evimiz. Dörd daş kürsü üzərindədir. Evin altı havalandırmaq üçün zirzəmidir. Kim alsa Allah xeyir versin.